Adətən ictimai şəxsiyyətlərin gördükləri ictimai işlər onların bəzən ibadətinə mane olur. Məsələn, o qədər insanların xidmətində, qulluğuna dayanırlar, ibadətləri ya belə deyək, müstəhəb ibadətləri zəifləyir. Vacib ibadətlər yerində olur. Bəzən görür ki, bu cür insanların fərdi ibadətləri, Allahla razı niyazları zəifləyir. Hı. Amma bir çox insanlar da görür ki, bu məsələ tam şəkildə yerində olur. Hazreti Zeynəbin üzərində belə bir ictimai çətin yük olmağına baxmayaraq, Hazreti Zeynəbin vacib ibadətləri heç, müstəhəb ibadətləri yerində idi. İmam Səccad əleyhissalam buyurur ki, mənim bibim Zeynəb Aşura günü gecəsi, ki o müsibətlər onun gözünün qabağında olmuşdu, o gün gecə namazı tərk olmadı. Kərbəladan Kufəyə, Kufədən Şama bütün mənzillərdə Hazreti Zeynəb gecə namazına qalxırdı. Bəzilərin ayaq üstə qılırdı, bəzilərin oturan yerdə. Yorğunluqdan, susuzluqdan, acılıqdan. Hazreti Zeynəbin mənəvi məqamına bu bəs eləyər. Bu cümləni deyim, axırıncı cümləmiz olsun. Hazreti Zeynəb salamullah aleyhanın şəxsiyyətini tanımaq üçün İmam Hüseyn aleyhissalamın məncə bu cümləsi yetər. Kərbəlada Aşura günü İmam Hüseyn aleyhissalam xeymələrdən ayrılanda Hazreti Zeynəb salamullah aleyhanın ki danışığı oldu, tövsiyələr oldu. Onların arasında bir cümlə dedi. Dedi ki, bacıcan, məni gecə namazında unutma. Möminlər bir-birinə deyər, məni gecə namazında dua elə, gecə namazında yadında olum. Allahın höccəti Hazreti Zeynəbə deyir ki, məni gecə namazında dua elə, bu Hazreti Zeynəbin ibadətinin hansı həddində olduğundan xəbər verir.